baxın bir dənə Kərbəla hadisəsinə. Üç dəstə var orada. Bir tərəfi haq, İmam Hüseyin əleyhissalamın dəstəsi, digər tərəfi batil. Üçüncü dəstə kimdir? Bitərəflər. Yəni, məsələni, hadisəni kənardan izləyənlər. Birinci dəstə məlum. İkinci dəstə də məlum, onlar da bədbəxt azğınlıqdadırlar. Amma üçüncü dəstə ən təhlükəli dəstədir. Bir tərəf olanlar. Niyə görə? Çünki haqla batılı bir-birindən seçə bilmirlər, ayırt eləyə bilmirlər. Əslində, azğınlıq elə bu özüdür. İmam Hüseyin əleyhissalamın bu işi əslində onu göstərir ki, insanları azğınlıq və cəhalətdən çıxartsın, haqla batılı seçə bilsinlər. Və bu işi də gördü, bu misyanın üzərindən gəldi. İmam Hüseyin əleyhissalamın Kərbəlada döyüşü əslində din olsa da, amma içində insanlıq məfhumu var idi. Məsələn, 6 aylıq körpəsini etiraz edirlər ki, niyə görə aparırsan? Gedirsən, məsələn, ailəni aparırsan. Axı, niyə görə aparırsan bu ailəni? Niyə görə körpən? 6 aylıq körpə sənə orada heç bir kömək eləyə bilməyəcək. Əksinə sənə mani olacaq orada. Amma İmam Hüseyin əleyhissalam aparmaqla bir dənə dünyaya mesaj götürdü ki, əslində, baxın, qarşı tərəf mənim dinimlə yox, mənim özümlə yox, insanlıqla düşmənçilik edir. Mən buna qarşı çıxmışam, buna görə, baxın, gətirdiyimi də oxladılar 6 aylıq. Axı, bunu da oxlamamalı idilər. Deməli, bunu oxvurursa, bunu da öldürürsə, əslində, qarşı tərəfin azğınlığı o dərəcədədir ki, bunlar insanlıqla düşmənçilik edirlər. Bu mesajı İmam Hüseyin əleyhissalam bütün dünyaya çatdırırdı. Bunu ilə demək istəyir ki, İmam Hüseyin əleyhissalam ürəyinin qanını verdi, insanları azğınlıqdan, şəkdən, şübhədən, haqqı batildən seçə bilməməzlikdən, cəhalətdən çıxartsın, hidayət yoluna yönətsin. Bu bir növ, bir dənə İmam Hüseyin əleyhissalamın missiyasıdır ki, ta bugünkü günümüzə qədər davam eləyir və Məhərrəm ayının əzadarlı məclislərində qeyd olmasının əsas məqsədi, hədəfi budur ki, insanlar hidayət yolunu tapsınlar. Əslində, İmam Hüseyin əleyhissalamın missiyasını çatdırmaqdır.